adına, həm də kongresin bütün yöneticileri adından, fəalları adından sizin kongrenin işinə uğurlar arzulayıram. Ben vaxtıcam Paris'də sizin bir neçə büyük bu cür yığıncaqlarınızda iştirak eləmişəm və siz bir çox dostlarımız var orada. Ben buradan imkandan istifadə edib hanım Məryəm Rəcəbini salamlayıram. Ona bu son dərəcə məsuliyyətli, çətin ama müqəddəs işində, ben buna müqəddəs deyirəm, çünkü 80 milyonluq İranın tarihi için, İranın geleceği için çalışan adamların hamısının işi son dərəcə dəyərlidir, qiymətlidir. Onu ürəkdən salamlayıram, onu təbrik edirəm belə gözəl bir toplantı münasibətiylə. Xalq mücahidləri İranın tarihində ciddi rol oynamış təşkilatlardan biridir. Ben təşkilatın işini qiymətləndirə bilmərəm. Ama biz sizinle bir yerde İran'ın geleceği için narahatız. Hamımız Molla'nın elinde verip onların yani onları istediği gibi idare etmek bu İran halkına saygısızlık, hörmətsizliyidir. İran'ın qəhrəman ve son cəngavər, çok büyük, ləyaqətli bir halkı var. Bu halkı ləyaqətli de idare etmek lazımdır. Siz deyək ki, rəhbəri oldu, Cumhur Prezidenti oldu ve hatta biz bundan da göz yuma bilərik. Deyək ki, qonşudur, biz onların davranışına karışmak istəmirik. Ama ben bir yazıcıyam. Ben 98-ci ildə o xalqın biraz hərəkətli oldu. 1500 xalqın bu ölümündə iştirak elədi. Oradan əvvəl 30 minlərin artıq insanın qətl edilməsində hər halda başqaları da olub. Ama əsas ortada olan figurlardan biri bu olub. Ona görə təbii ki, İranda çox ciddi narazılıq var bununla bağlı. Xalq tamam ayrı bir seçki gözləyirdi. Bundan sonra İran taliyyə necə olacaq demək son dərəcə çətindir. Əlbəttə biz istəyərdik ki, İranda Ədərətən ləysə lədəyinə tərcəmə ilə lüğəl ingilizəyə ləkəy nətəməkən min tərcəmət mə yətəhədəf bihi əl-mütəhədəf il-həli. Nətədər an hədə. Əvvəldən hazırlanmış plan üzrə gəldi, rəisi oldu Cumhurbaşqanı. İndi bundan sonra İran xalqına biz ancaq nə arzulaya bilərik? İran xalqı bir olmalıdır. Ondan sonra bütün dünyanın demokratik qüvvələri ilə bir yerdə İranın qədim bir dövlətin gələcəyini düşünmək lazımdır. Keçmişində nə oldu, nə olub keçib. Bu ölkə bu şəraitdə yaşamağa layiq deyil. İnsan haqları təbii ki, biz bir daha ben Dünya Azərbaycanlıları Kongresi adından həm də burada dinleyen dostlarımız var, onların arasında elə Xalq mücahidləri də var, sizin təşkilatın üzvləri də var. Onların hamısından Bakıda çoxdurlar. Onlar indi onların bəziləri qorxularınıza çıxmırlar. Ama onların adından sizi salamlayıram. Uğurlar arzulayıram hamınıza və bir daha xanım Məryəm Rəcəbiyə onun o bir yəni xanım olmaqla yanaşı həm də cəngavər ruhlu bir xanımdır bizim Qacar nəslinin çox fədakar ona adını uca tutan bir xanımdır o. Ona uğurlar arzulayıram can sağlığı hamınıza. Bu xəstəlik tezliklə keçsin ki açık kongreler olsun ve gelip görüşelim.